Baş Dövlət Yol Polis İdarəsi Bakıda sosial şəbəkələrdə yol polisinin rüşvət alması ilə bağlı yayılan video görüntüyə münasibət bildirib. Baş Dövlət Yol Polisinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Kamran Əliyev reportun sorğusuna cavab olaraq deyib ki, faktla bağlı araşdırmalar aparılır. Araşdırma nəticəsində məlum olub ki, həmin şəxs 14.05.2018-ci il tarixdə Daxili İşlər orqanlarında xidmətdən xaric edilib və həmin ildə də vəfat edib, o bildirib. Qeyd edək ki, sosial şəbəkələrdə Şirvan şəhər ərazisində yol polisinin sürücüdən rüşvət alması ilə bağlı video görüntü yayılıb.